Azərbaycanda əsrin müqaviləsinin imzalandığı dövrdən indiyədək neft-qaz hasilatının həcmi bir neçə dəfə artıb. Xəzər Neft və Qaz Konfransının ikinci günündə SOCAR-ın birinci vitse-prezidenti Xoşbəxt Yusufzadə belə dedi. Dövlət Neft Şirkəti tərəfindən kəşfiyyat işlərinin aparıldığını qeyd edən Xoşbəxt Yusufzadə bildirdi ki, bu məqsədlə Ümid, Abşeron və Günəşli yataqlarında yeni platformaların inşası və quyuların qazılması prosesi davam edir. Birinci vitse-prezident mənfəət neftinin satışında artım olduğunu vurguladı. 2016-cı ilin iyunun 1-nə də dünya bazarlarında Azərbaycanın payına düşən 220 milyon tona qədər mənfəət nefti satılmışdır. Mənfəət neftinin həcmi ilbəil artır. 2016-cı ilin 5 ay ərzində Azəri Çıraq Günəşli yatağından hasil edilmiş 13,5 milyon ton neftin 7,5 milyon tonu, yəni 56% Azərbaycanın payına düşən mənfəət nefti olmuşdur. Neft-qaz layihələri üçün mütəxəssislərin hazırlanması mövzusunda keçirilən sessiyada çıxış edən SOCAR-ın kadr, rejim və informasiya texnologiyaları üzrə vitse-prezidenti Xaliq Məmmədov Dövlət Neft Şirkətinin kadr hazırlığından söz açdı. Bildirdi ki, qurum bu istiqamətdə işini peşə məktəblərindən başlayıb. Vaxt keçdikcə bu sahəyə maraq daha da artıb və indi Dövlət Neft Şirkətinin nəzdində bir neçə təlim mərkəzi fəaliyyət göstərir. Xaliq Məmmədov bildirdi ki, əgər əvvəllər neftçi peşəsinə yiyələnmək istəyənlərin sayı və onların ali məktəblərə giriş balları az idisə, indi vəziyyət tam dəyişib. Ali neft ocaqlarına ən yüksək ballarla qəbul olanlar seçimini bu sahəyə edirlər. Xaliq Məmmədov bildirdi ki, insan resursları proseslərinin transformasiyası SOCAR üçün çox əhəmiyyətlidir. Cihazların pay bölgüsü sazişinə əsasən milli kadrlar çox çalışmalıdır. Beynəlxalq şirkətlər burada fəaliyyət göstərir. Əsasən milli kadrlara fikir verməlidirlər. Burada SOCAR dövləti təmsil etdiyinə görə biz bu işlə məşğuluq. BP ilə daim bu sahədə işləyirik. 2 il bundan qabaq saziş imzalandı. Milli kadrların sayı BP-də artıq cəmi 17% əcnəbi qalıb, padratçılarda 8% qalıb, 20% Şahdənizdə qalıb. Amma milli iş kadrlarının artması üçün həm də milli kadrların biz savadını artırmalıyıq. Bütün bu görüləcək işlər bizə imkan verəcək ki, insan resurslarının inkişaf etdirilməsi, SOCAR-ın transmilli şirkət olaraq möhkəmlənməsini təmin edək. Bakı Ali Neft Məktəbinin rektoru Elmar Qasımov və Azərbaycan Dövlət Neft və Sənaye Universitetinin rektoru Mustafa Babanlı Dövlət Neft Şirkətinin dəstəyini xüsusi vurguladılar. Belə ki, ali təhsil ocaqlarının tələbələri öz təcrübə dövrünü SOCAR-ın müxtəlif müəssisələrində keçirirlər və bununla da nəzəri biliklərini artırırlar. Konfransın son sessiyaları ekoloji problemlərin və sənaye təhlükəsizliyinin təmin edilməsi və Azərbaycanda neft-kimya və neft-emalı sahələrinin inkişaf perspektivləri mövzularına həsr edildi. Beləliklə də 23-cü Xəzər Neft və Qaz Konfransına yekun vuruldu. Orxan Məmmədov, Rüfət Ələkbərov, CBC.